çamadanlıqlarını təqdim edən Neuralux xanımların rahatlığını düşünür. Buna görə də ən keyfiyyətli, ən müasir avadanlıqları elə ən münasib qiymətə Neuralux-da tapa bilərsiniz. LG, Samsung, Panasonic, Philips, Tefal, Neuralux və s. məşhur firmalara məxsus məhsulları, televizorlar, telefonlar, tosteranlar, qablyonlar, şirə çəkən, ət çəkən maşınlar, qaz sobaları, blenderlar, tosterlar, notebooklar, habelə qab-qacaqlar, ev üçün lazım olan hər bir əşyanı ən sərfəli qiymətə Neuralux-da tapa bilərsiniz. Burada çeşid olduqca boldur və hər bir məhsulun keyfiyyətinə zəmanət verilir. Bir evə lazım olan tosteranlar cəmi 39 manatdan başlayır. Məncə bu qiymətlərdən yararlanmağa tələsin. İstənilən ölçüdə müxtəlif markalara məxsus televizorlar var. Qiymətləri isə 170 manatdan başlayır. Neuralux müştəri məmnuniyyətinə önəm verir. Qiymətə gəlincə isə paltar yuyan maşınlar 357 manatdan başlayır. Müxtəlif markaların müxtəlif çeşidləri mövcuddur. LG, Samsung, Neuralux firmasına məxsus bütün növ soyuducular məhz buradadır və ən əsası 370 manatdan başlayan qiymətlərlə. Qurmağa hazırlaşan xanımlar cəzli seçimini məhz Neuralux-dan edə bilərlər. Çünki burada qiymətlər çox sərfəlidir. Avropanın lüksü Neuralux 18 ildir ki, Azərbaycanda fəaliyyət göstərərək öz adını doğruldub. Odur ki, sizin də seçiminiz Neuralux olsun. Neuralux, Alman keyfiyyəti.